Dostlar, bu deməli bu plastik qablar görürsünüz. Mən o günləri bunları çaydan götürdüm. Ayrı-ayrı günlərindən götürmüşəm nümunə kimi. Onları gətirmişəm evdə qoymuşam. Onlar bu çöküb, baxın dibi necə bir maddə. Baxın. Görürsünüz. Deməli tərkibi gör nələr varmış bunun. Qapqara bilinmir nədir baxın. Bu belə. Çayla axıllara bunlar. Buna baxın. O da çöküb. Qapqara bilinmir. Bu da həmin o böyük qabdır. Baxın, həmin suyun tərkibində olan maddələr çöküb və belə bir hal alıb. Mirinda kutuları görürsünüz.